Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya yeni arazileri işgal edib. Rusiyanın Müdafiə Naziri Sergey Şoygu bildirir ki, Ukrayna ərazisində gedən döyüşlər zamanı Rusiya ordusu bu yaxınlarda Donetski və Zaporojya istiqamətlərində 7 yaşayış məntəqəsini nəzarətə götürüb. Oxu24.com-un Rusiya mətbuatına istinadən verdiyi məlumata görə Nazir, Solidar, Kleşçevka, Podgornoye, Krasnopolya, Blagodotorniya, Lobkovaya və Nikolayevka qəsəbələrini tutduğunu açıqlayıb.